Ötən gün səhər saatlarından başlayaraq yağan qar İsmayıllının şimal dağlıq ərazilərini ağ örpəyə bürüyüb. Rayonun Baskal və Lahıc qəsəbələrində Tağlabiyan, Kəlvərəc, Mücü, Sulud, Xankəndi, Yuxarı, Gülyan, Müdürü, Müdürisə, Muluq, Nanınc, Vaşa, Daxar, Prərəqanım və Əhən kəndlərində qarın hündürlüyü 5-10 santimetrə çatıb. Azərtac xəbər verir ki, yağan qar heç bir fəsad törətməyib. Sakinlər qarı böyük sevinclə qarşılayıblar. Onlar bu qar ruzi bərəkətdir deyirlər.